Allah qeybi yalnız özünə məxsus etdiyi halda, kim bunu bildiyini iddia edə bilər? Odur ki, hər bir müsəlman Allaha iftira yaxan, qeybi bildiyini iddia edən yalançılardan uzaq durmağa çalışmalıdır. Bu cür sehirbaz, yalançı və münəccimlər həm özləri haqq yoldan azırlar, həm də bir çox insanları azdırırlar. Bu məqamda qeybi bildiyini iddia edənlərin, avam insanları çaşdıranların, onların əqidələrini və imanlarını körlayanların etdikləri əməllər barəsində söhbət açacağıq. 1. Sehir. Lüğəvi mənada sehir gizli qalan və səbəbi incə olan mənasındadır. İstilahi mənada isə sehir bədənlərə və qəlblərə təsir edib, Allahın izni ilə insanı xəstələndirən, öldürən, yaxud ərlə arvadı bir-birindən ayıran cadulara, ofsunlara və düyünlərə deyilir. Sehir küfürdür və sehirbaz əzəmətli Allaha qarşı küfr etmiş sayılır. Axirətdə isə onun heç bir payı olmur. Uca Allah buyurur: Onlar Süleymanın səltənətində şeytanların oxuduqlarının ardınca getdilər. Süleyman kafir olmadı, lakin şeytanlar sehri və Babildə Harut və Marut adlı 2 mələyə nazil olanı insanlara öyrədərək kafir oldular. Mələklər, biz ancaq bir sınağıq, sən gəl kafir olma deməmiş, onu heç kəsə öyrətmirdilər. Yahudilər ərlə arvadı bir-birindən ayıracaq işləri onlardan öyrənirdilər. Lakin onlar Allahın izni olmadan heç kəsə zərər verə bilməzlər. Onlar özlərinə zərər verən, faydası olmayan şeyləri öyrənirdilər. Onlar bilirdilər ki, onu əldə edən kimsə üçün axirətdə heç bir pay yoxdur. Nəfslərinin əvəzində satın aldıqları şey necə də pisdir. Kaş bunu biləydilər. Düyünlərə üfürmək də sehir sayılır. De, sığınıram sübhün Rəbbinə, məxluqatının şərindən, çökən zülmətin şərindən, düyünlərə üfürən cadugər qadınların şərindən və həsəd apardığı zaman paxılın şərindən.